Salamlar. Sizləri dərsimizdə xoş gördük. Mən Anar Həsənov. Bugün sizlərə DİM test toplusunun 2023-cü ilin nəşrinin ikinci hissəsinin isbat məsələlərinin vaxt olduqca sizə inşallah izahlarını verəcəm. Deməli, başlayaq birinci sualdan. Birinci sualda yazılıb ki, üç bucağın cəmi 360 dərəcə olarsa, bu bərabərliyi isbat edin. Deməli, burada təbii ki, bizim ağlımıza nə gəlməlidir? Bizim ağlımıza gəlməlidir tangens alfa üstəgəl beta düsturu. Çünki tangens alfa üstəgəl betadan biz yazarıq tangens alfa üstəgəl tangens beta bölünsün 1 minus tangens alfa vurulsun tangens beta. Çünki iki bucağın cəmi veriləndə, hələ üç bucağın orada cəmi verilib, bizim ağlımıza bu gəlməlidir. Bu deyilir 360 dərəcə çıxısın digər bucaq. Baxın, mən burada yerinə yazıram ki, tangens 360 dərəcə çıxılsın digər bucaq bərabərdir. Olur tangens alfa üstəgəl tangens beta bölünsün 1 minus tangens alfa vurulsun tangens beta. Bu da çevirmə düsturuna görə adı dəyişilmirdi və dördüncü rüb anlayışına görə o mənfi olurdu. Deməli, bu olur tangens mənfiyə görə fi plus bunları yazırıq. Bölünsün bu. İndi biz bunu hər tərəfin, yəni çarpaz vurub bir tərəfli yığsaq, eləyir tangens alfa üstəgəl tangens beta üstəgəl tangens fi. Bu da mənfilə mənfi vuranda olur müsbət. Baxanır belə bir hal. Belə. Deməli, birinci isbat elədik. İkinci sual da maraqlı sualdır. Deməli, ikinci sualda bizə verilib A sinus alfa plus B kosinus alfa bərabərdir. Sonra A kosinus alfa çıxılsın B sinus alfa bərabərdir. Kvadratlardan danışır. Deməli, kvadratlardan danışırsa, onsuz da sənə deyir də neynə? Deyir ki, bunu da kvadrata yüksəlt, bunu da kvadrata yüksəlt. Hər tərəfin deyir kvadrata yüksəlt. Deməli, biz bunları kvadrata yüksəldəndə müxtəsər vurma düsturu ilə bunları atsaq, elir A kvadratı sinus kvadratı alfa plus hasilin 2 misli sinus alfa kosinus alfa üstəgəl ikincinin kvadratı bərabərdir m kvadratı. Aşağıdan da eyni şeyi atsaq, bu dəfə mənfiyə görə açırıq. Diqqətli olun. Kosinus alfa vur sinus alfa üstəgəl b kvadratı sinus kvadratı alfa, o da bərabərdir n kvadratı. Onsuz da görürsünüz ki, bunları toplayıb, deməli biz də bunları tərəf-tərəfə toplayacağıq. Toplayanda nəyə fikir verirsiniz? Bu ikisindən, baxın, bu ikisindən a kvadratını çölə çıxartsam, onda olur a kvadratı vurulsun sinus kvadratı üstəgəl kosinus kvadratı. Sonra bunlar elə əks ədədlərdir. Bunlar islah gedir. Oradan da b kvadratını çölə çıxartsaq mötərizə xaricinə. Qalır sinus kvadratı üstəgəl kosinus kvadratı və sağda da bizim istədiyimiz ifadə alınır. İndi axı biz bilirik ilkin eynilik, trigonometri eynilik düsturlara görə bu sinus kvadrat üstəgəl kosinus kvadrat 1'dir. Ona görə alınır a kvadrat üstəgəl b kvadrat bərabərdir n kvadrat üstəgəl m kvadrat olur. Üçüncü, yazıb ki, üç bucağın daxili bucaqları verilib. Bu bərabərliyi isbat edin. Deməli, üç bucağın daxil bucaqlarının cəmi təbii ki, neçə dərəcədir? 180 dərəcədir. Onda buradan alfa üstəgəl fi nəyi verir? 180 dərəcə çıxılsın betanı verir. Və biz sinus alfa üstəgəl fiyə baxsaq, onda bu olur sinus 180 dərəcə bölünsün 2 də var. Çıxılsın beta bölünsün 2. Onda 180'ı 2'yə böləndə alacağımız nədir? 90 dərəcə çıxılsın beta bölünsün 2. Bu da çevirmə düsturuna görə ad dəyişilirdi. Bizə kosinusu verirdi. Çünki iki bucağın cəmi 90 olanda birinin sinusu digərinin kosinusuna bərabərdir. Bunu belə də isbat etmək olardı əslində. Və məsələn, burada tutaq ki, alfadır. Burada məsələn nə olur? 90 çıx alfa olur. Bura A olsun, bura B olsun, burada C olsun. Düzbucaqlı üçbucaqda sinus alfa nəyə bərabərdir? Qarşıdakı katetin hipotenuza nisbəti. Burada da kosinus alfaya baxın. Yəni kosinus 90 çıx alfaya baxın. O da bitki katetin hipotenuza nisbətidir. Odan da olur ki, o da kosinus nədir? 90 çıx alfadır. Bax, bu axırdakı keçidi belə də isbat etmək olar. Ona görə sinus alfa nəyə bərabərmiş? Kosinus 90 çıx alfa ilə eyniymiş. Dördüncü. Dördüncüdə də yenə həmin məntiqə əsaslanacaq. Deyir ki, bu bərabərliyi isbat edin. Deməli, burada ağla nə gəlir? Kosinus alfa bölünsün 2 bərabərdir, bunu yazıb. Kökün altında mən bunu sadələşdirsəm, olur B bölünsün, gəlin belə yazaq, 2-də 1 də qoy qıraqlı qalsın. Qalır B bölünsün C üstəgəl 1. İndi
Axı bu üçbucaqda kosinus B alfa nəyə bərabərdir? B bölünsün C idi axı bitki katetin hipotenuz olan nisbəti idi. Ona görə burada yerinə qoyanda bunu alınır ki 1 plus kosinus alfa bölünsün 2. Elə bu da trigonometrik bir düsturdur da. Bunun hər tərəfin kvadratı yüksəldəndə 2 qatdan alınan nəticədir. Dərəcə azaltma düsturunun sağ tərəfidir. Yəni sizin istəyirsiniz onu da isbat edeyim. Çünki kosinus 2 alfanın düsturu vardı. Biz kosinus 2 beta deyək. Gəlin. Bu nə idi? Kosinus kvadratı beta çıxılsın sinus kvadratı beta idi. Burada mən sinus kvadratı beta'nın yerinə ilkin trigonometrik eynilikdən istifadə edərək 1 minus kosinus kvadratı beta yazaram. Və bu mənə verər 2 kosinus kvadratı beta çıxılsın 1. Onda buradan bərabərlikdən kosinus kvadratı beta'nı tapsam, bu olacaq 1 plus kosinus 2 beta. Və hər tərəfi də buradan 2 dənə idi. 2'yə böləcəm. İndi burada fikir verin. Beta'nın yerinə alfa bölü 2 yazsam, kosinus kvadratı alfa bölü 2 bərabər olur 1 plus kosinus alfa bölünsün 2. Və kökə alsam, çünki bu iti bucaqdır. İti bucaqda da hələ alfa bölü 2'dir. Yəni yarıya da bölmüşük. Deməli iti bucağının kosinusu müsbətdir. Onda bu da bərabər olur kök altında buna. Bax belə. Maraqlı sualdır. 5-ci suala gəldik. 5-ci sualda loqaritmiyə aid bir tipdir. Loqaritmi siz burada təbii ki bilməlisiniz. Loqaritmada əsaslar eyni olanda loqaritmi A əsasından tutaq ki x-i loqaritmi A əsasından y ilə toplayanda əsas qalırdı. İçərilər nə olurdu? Vurulurdu. Ona görə bunu vurmadan toplamaya keçid eləyəcəm. Loqaritmi A-dan A üstə gəl loqaritmi A-da B yazacağıq. Plus loqaritmi B-də A plus loqaritmi B-də B yazacağıq. İndi bu da bərabərdir olur. Loqaritmi A-da A əsasından A 1'dir, B əsasından 1 1'dir. Ona görə loqaritmi A-dan B üstə gəl loqaritmi B-də A və plus 2 olur. 1 üstə əl 1. İndi loqaritmi A əsasından B x olduğuna görə məsələn x deyirik də bundan bu tərs ədədlərdir. Çünki yerlərini dəyişib plus 2 olur. İndi biz isbat etməliyik ki bu böyük bərabərdir 4-dən. Yəni əslində isbat etməliyik ki bu doğrudur. Onda bunun hər tərəfini x-ə vursam və bir tərəfli yıxsam alınır belə ifadə. Görəsən bu doğrudurmu? X minus 1'in kvadratı bölü x 0'dan böyük bərabərdir. Kvadrat müsbətdir. Əgər isbat eləsə burada müsbətdir, deməli doğrudur. İndi görürsünüz ki hər ikisi 0'dan 1 arasındadır. Deməli bax burada 0'dan 1 arasındadır. Burada 0'dan 1 arasındadır. Yəni məsələn loqaritma 2'də 1'də tutaq ki 4'də 1'dir. Bunun cavabı nə idi? Müsbət idi. Bunu biz belə də deyə bilərdik. Loqaritma A əsasından B müsbətdir. Ona görə buna x desək, yəni x müsbət imiş. X üstəgəl 1 bölünsün x təbii ki böyük bərabərdir 2'dir. Hansı qaydaya görə? Burada deyirlər ki müsbət edilər üçün ədədi orta həndəsi ortadan böyük bərabərdir. Yəni ixtiyari müsbət A plus B ədədi üçün böyük bərabərdir. 2 dənə kök altında AB ödənir. Hələ siz bunu sol tərəfə yıxsanız kök altda açıq, kök altda B-nin kvadratı 0'dan böyük bərabərliyi də ödənir. Belə. 6-cı sual. Yazıb ki isbat edin ki A tərəfinin qarşısındakı bucaq alfa. Deməli bu üçbucağın isbatlarına çox xoşum gəlir mənim. Şagird də isbatla öyrəşəndə yadından çıxmır düzdür. Bu A imiş. Və bu tərəfə bitki bucaq. A tərəfinin qarşısındakı bucaq alfa. A tərəfinin qarşısındakı bucaq. Və bu tərəfə bitki bucaq beta olarsa üçbucağın sahəsini tapın. Siz bilirsiniz ki üçbucağın sahəsi iki tərəfə görə, məsələn bucaq veriləndə iki tərəfə görə tapılır. Hansı qaydadır? Tutaq ki mən burada bura bir B deyək, burada bir C deyək. Məsələn sahə bərabərdir. Üçbucağın sahəsi iki tərəfin hasili vurulsun, onlar arasındakı bucağın sinusu bölünsün 2 idi. Bax A var. Sinus beta var, amma C yoxdur. C verilənlərdə yoxdur. Deməli C-ni biz tapmalıyıq. Onda bu bucaq neçə dərəcə idi? Pi-dən, yəni 180-dən çıxmalıydıq digər ikisin. Onda bizdə iki bucaqla, iki tərəflə arasından münasibət qaydasına görə nə yadımıza düşürdü? Sinuslar teoremi yadımıza düşürdü. Buradan da C-ni tapmalıyıq. Və A verilib, B də verilməyib. Bu B də yoxdur. Verilənlər budur. İndi C-ni də tapacağıq. Ona görə olur sinus 180 çıxılsın alfa üstəgəl beta bölünsün C, sinuslar teoremi bərabərdir sinus alfa bölünsün A. Baxın buradan biz C-ni tapırıq. Əslində bundan elə ikinci hissədə, əvvəlki ikinci hissədə sadə də vardı da. Deməli bu olur A vurulsun sinus, orada A dəyişilmirdi, qonşu bucaqların sinusları eyni idi. Bölünsün sinus alfa olur.
Deməli, bax, C-nin yerinə gətirəcəm mən, bax, bu yeri, bax, bu aldığımı yerinə qoyacam. Ona görə olur A vurulsun C. C-nin yerinə də yazıram. A vurulsun sinus alfa üstəgəl beta. Qabağında da sinus beta var. Bölünsün 2 dənə məxrəci də aşağı düşdü. Deməli, anaya vuranda A kvadrat elədi və verdiyimiz, istədiyi, tələb olunan ifadəni isbat elədik. Dediyim kimi, əvvəlki topluda o bir misal tipində verilirdi. Səhv etmirəmsə, qəbullara da düşmüşdü. 7-ci sual. Bu da var idi əvvəlki testlərdə. 7-ci sualda deyir, trapesin oturacaqları A və B-dir. Deməli, B balacadır, A altdadır. Onda mən bura x desəm, təbii ki, bura nə olacaq? A çıxılsın x olacaq. S təpəsindən 2 dənə düz xətt alt oturacağın M nöqtəsini keçərək trapesiyanın sahələri eyni olan 2 fiqura ayırır. İndi 2 fiqura ayırırsa, baxın, diqqətli olun. Bu nədir? Bu da trapesiyadır. Bu trapesiyanın sahəsi mən nə ilə tapmalıyam? Tərəf vurulsun, hündürlüyü bölünsün 2 ilə tapmalıyam. Hündürlüyü də yuxarıdan aşağı məsafədir. Burada da h-dır, burada da h-dır. Eynidir. Çünki oturacaqlar arasındakı məsafə dəyişilmir. Ona görə mən sahə A, M, C, B-ni yazanda B plus x bölünsün 2 vurulsun h yazmalıyam. Bu üçbucağın sahəsi isə S, M, D, C-ni yazanda A çıxılsın x vurulsun h bölünsün 2 yazmalıyam. İndi mənə deyir ki, bu sahələr bərabərdir. Deməli, mən bunların sağların bir-birinə bərabər götürməliyəm. Onda vurulsun h. Buradan da A çıxılsın x bölünsün 2 vurulsun h olunur. H bölünsün 2'lər ixtisar edir. Qalır B plus x bərabərdir A çıx x. Və x-ləri bir tərəfli yığanda x bərabərdir olur A çıx B bölünsün 2. Yəni, bax, bura oldu. A çıx B bölünsün 2. İndi burada nə idi? A-dan çıxmalısınız. M-də də nə idi? A-dan çıxmalısınız. M-də də olur A çıxılsın bu. Bunda orta məxrəcə yatıranda bu dəfə də olur A plus B bölünsün 2. Deməli, burada olur A plus B bölünsün 2. İndi bunların nisbətində 2'lər ixtisar edir. Qalır bunlar. Qəşəng. 8. Yazıb ki, ispat edin ki, bayaqki suala ilə oxşardı. İspat edin ki, A tərəfinə və ona bitişik, bu üçbucaqdır və bu A tərəfidir. Və ona bitişik 2 dənə də alfa və beta bucağı var. Deməli, verilənlər bunlardır. Bu üçbucağın sahəsini tapın. Məsələn, biz tutaq ki, bura B desək, B yoxdur. Üçbucağın yenə saha düsturunu necə yazmalıyıq? 2 tərəfin hasili vurulsun onlar arasındakı bucağın sinusu bölünsün 2. Amma bunlar var. Sinus alfa, sinus beta var. Amma nə yoxdur? B yoxdur. Biz B-ni tapmalıyıq. Yenidən bu üçbucağın bucaqları cəmi 180 dərəcə olduğuna görə bu belə olur. Və biz burada nə yazırıq? Sinuslar teoremi yazırıq. Sinus pi çıxılsın alfa üstəgəl beta bölə bucağın sinusunun qarşıdakı tərəfə nisbəti. Buradan da sinus beta bölünsün B. Və biz bilirik ki, çevirmə düsturuna görə bu yenə də sinus alfa üstəgəl betanı verir. Bölünsün A. Və buranı silə bilərsiniz. Baxaldıq bunu. İndi buradan B-imiz yoxdur. Bu B-ni biz əlavə eləmişik. Deməli, mən buradan B-ni taparam tənasibdən. Çarpaz vuraram. A vurulsun sinus beta. Bu da məxrəcə düşər. Onlar sinus alfa üstəgəl beta. Deməli, gətirərəm B-nin bax burada yerinə bu aldığımı qoyaram. Onlar A vurulsun sinus alfa. Çünki sinus alfa vardı. B-nin yerinə də yazacağım sinus betası. Bölünsün 2 dənə sinus alfa üstəgəl beta. Deməli, gəlirik bunu alırıq. Çünki anaya vuranda nə edir? A kvadratı edir. 9-cu sual. 9-cu sualda yazıb ki, hündürlüyü h olan trapesiyanın daxilinə çevrə çəkilib. Birinci, siz bilməlisiniz ki, bir ixtiyari, məsələn, bir çevrə var da, tutaq ki, bu çevrənin xaricinə bir dördbucaqlı çəkiləndə çəkə bilsək, onda belə edək də, bir dördbucaqlı çəkək, fərqi yoxdur. Bu dördbucaqlının daxilinə biz çevrə çəkək. Onda bunun daxilinə çevrə çəkəndə, onda bu dördbucağın qarşı tərəflərinin cəmi bərabər olurdu. Bu da sizə bir ispat kimi düşə bilər. Qoyun mən sizə bunu da izah edim. Çünki deyər ki, dördbucağın daxilinə çevrə çəkmək üçün onun qarşı tərəflərinin cəminin bərabər olduğunu ispat elə. Onda burada hansı qayda alınır? Çevrədə xaricdən 2 toxunan çəkiləndə o toxunanlar bir-birinə nə olurdu? Bərabər olurdu. Bunlar bir-birinə bərabər olurdu.
Ona görə fikir verin. Bax bu MB-yə qədər olan hissəyə x desək, burada x olur. Sonra bura y desək, burada y olur. Burada tutaq ki, s desək, burada s olur. Məsələn, burada z desək, burada z olur. İndi qarşı-qarşıya iki tərəfi toplayın. AB ilə üstəgəl CD-ni toplayın. Elədi s, y, x, z-in cəmi. O da bərabərdir BS ilə AD-ni toplayın. O da eyni toplananlar verir. X, y, s, z. Deməli, bunlar bərabər olur. Deməli, biz nə alırıq? İxtiyari dördbucağının daxilinə çevrə çəkmək üçün onun qarşı tərəflərinin cəmi bərabər olmalıdır. Onda uşaqlar bu trapesiyanı qursaq. Deyir ki, hündürlüyü h-dır. Bura h-dır. Və onun iti bucaqları yan tərəflə oturacaq 30 dərəcə və 45 dərəcə bucaq əmələ gətirilmiş. Burada onu h-dır. Onda bax, bu fiqur sizə tanışdır. Bu fiqurdan alınan nəticə nə idi? 30-un qarşısındakı hipotenuzun yarısı idi. 45-45-də isə katetlər bərabər idi. Hipotenuz katetin kök 2 qatı idi. İndi bura A-dır, bura B-dir. Trapesiyanda sahəsini biz bilirik axı. Orta xət vur. Nədir? Hündürlüydür. Amma orta xət yoxdur. Yəni o alt oturacağın, üst oturacağın cəmi yoxdur. Və burada deyirdi axı daxilinə çevrə çəkilib. Onda daxilinə çevrə çəkmək üçün qarşı tərəflərin cəmi bərabər olurdu. Və bunları topladım. Deməli, mən buradakı A plus B-nin yerinə oradan da h-ı çölə çıxardım. 2 plus kök 2 olacaq. Böl 2. Vurulsun h da var. Bax, buranı tapdıq. Bura h da var. Bunu da h-ı da aşağı vuranda o dediyimiz ifadəni alarıq. Növbəti sual. Baxaq. 9-dan sonra nə gəlir? 10. Diagonalları perpendikulyar olan bərabəryanlı trapesiyanın orta xəttinin onun hündürlüyünə bərabər olduğunu ispat edin. Bir neçə yoldan ispat etmək olar. Əvvəl kanalda da mən ispat etmişəm. Deməli, bu bərabəryanlı üçbucaqdır. Bərabəryanlı üçbucağın yan tərəfləri eyni idi. Alt oturacağına bitişik olan bucaqları, üst oturacağına bitişik olan bucaqları eyni idi. Və bunun gözəl bir qaydası vardı. Bura hündürlüyü çəkəndə, bax, bura olurdu B minus A bölünsün 2. Bura olurdu B plus A bölünsün 2. Bura yuxarı A idi, aşağıda B idi. Bax, bu vardı. İndi bizə deyir ki, diagonallar perpendikulyardır. İndi məsələn, bax, burada bir şəkil çəkim, onu tez ispat edim. Diagonallar perpendikulyar olanda hansı hal olur? Və diagonallar perpendikulyar olanda bura diagonal. Bura 90 dərəcə olanda diagonallar kəsişib, kəskin nöqtəsində yarıya bölünmür. Bax, bu hissələrdən eyni olurdu. Bax, A, B, C, D. Bura O, D, A, O ilə O, D eyni olurdu. İndi bura 90 olanda bura 45-45 olur. Yəni, biz nə alırıq? Bərabəryanlı trapesiyanın diagonalları perpendikulyar olanda diagonal alt oturacağına 45 dərəcəli bucaq əmələ gətirir. Deməli, bax, bura diagonalı çəksəm, bura ilə 45 dərəcəli bucaq əmələ gətirir. Onda bu necə üçbucaq olur? Bərabəryanlı, düzbucaqlı üçbucaq olur. Deməli, katetlər bərabər olur. Ona görə bax, bu HD ilə BH eyni olur. Bax, ispat etdik. İkinci qayda nədir? Yəni, ikinci qaydanı buradan alım. Bax, bu məsafəni çəkim. Bu AOD bərabəryanlı düzbucaqlı üçbucaqdır. Bax, hündürlük həm tənbirli, həm median olduğuna görə hipotenuzun yarısıdır. Və bu tutaq ki, OH. Burada da həmin şeyi yazsaq. Çünki burada da 45-45 var. Onda burada A olsa, bu balaca yerdə yenə A bölünsün 2 olur. Çünki yenə də orada bərabəryanlı düzbucaqlı üçbucaq alınır. Oturacağa çəkilmiş hündürlük hipotenuzun nəyi olur? Yarısı olur. Ona görə ümumi hündürlük biri A bölünsün 2-dir, biri də B bölünsün 2-dir. Bax, belə olur. Hələ bir dənə də üsulunu ispat etmək olar. Məncə elə bunlar kafidir. Parallelogram qrup da ispat etmək olar. Bu kafidir. 11-ci sual. Yazıb ki, paralelogramda ABM üstəgəl CMD bərabərdir BMC üstəgəl AMD olduğunu ispat edərik. Problem deyil. Sadəcə burada onda nəyi bilin? Ən gözəl sizə bir qayda deyim mən. Paralelogramda əgər hər hansı bir tərəf üzərində bir nöqtə götürülüb, digər təpələrlə birləşdirilirsə, onda bu ortada duran sahə, üçbucağın sahəsi, bütün paralelogramın sahəsinin yarısı olur. Səbəb odur ki, bura B desək, bu üçbucağın sahəsi BH bölünsün 2-dir. Bütün sahədə BH-dır paralelogramın sahəsi. Ona görə olur, ortadakı sahə, bütün sahanın nəyi olur? Bu ortadakı sahə, bütün sahanın yarısı olur. Bunu bilin. Bax, indi həmin qayda ilə bunu çox rahat ispat etmək olar. Mən buradan paralel çəkərəm. Baxın, paralel çəkərəm. Yuxarıda da bir paralelogram, aşağıda da bir paralelogram alaram. Onda baxın, bura fikir verin. Bura bayaqki qaydanı ödəyir.
Onda axı biz buradan bir şey də alırıq da. Və bu diğer ikisinə isə buralara S1, S2 desək, yenə yarısı qalır. Onda orta olur onların cəmi. Bax, indi mən bura S1 desəm, bura S2 desəm, bura olur S1 üstəl S2. Və gördünüz. Sonra başqa, bura S3 desəm, bura S4 desəm, burada olur S3 üstəl S4. İndi bax, bu dediği yerlərdə sahələr yazın. Qabaq-qabağa sahələr eyni olacaq. S1 plus S3 plus S2 plus S4 sağla solda eyni olacaq. Deməli isbat elədik. Yəqin ki anladınız. Bir başqa nə ilə isbat eləmək olar? Bir başqa baxaq görək. Paralel daxilində əlavə bir şərt verməyib. Qabaq-qabağa deyir ki, sahələr cəmi eyni olmasın, isbat elə. Burada başqa bir qayda ilə demək sizə istəyirəm. Belə deyərəm. Bura x deyərəm, bura y deyərəm. Buralar B'dir, buralar da B'dir. O üçbucaqların sahələrin, yəni S, B, M, S ilə S, A, M, D'nin sahələrin tərəf vurulsun hündürlüyü bölünsün 2 ilə toplaya bilərəm. Və buradan B bölünsün 2-ni çölə çıxardanda x plus y eləyir. X plus y ümumi paraqramın bir hündürlüyüdür. Məsələn, kiçik hündürlüyüdür. O da olar BH bölünsün 2. BH bütün paraqramın sahəsi olduğuna görə olur o ikisinin cəmi sahanın yarısı. Eyni qaydadan da burada belə hündürlüklər çəkib isbat eləyə bilərəm ki, o ikisi də bütün paraqramın sahəsinin yarısıdır. Elə bil ki, belə deyim də, bu sahə ilə bu sahanın cəmi bütün paraqramın sahəsinin yarısı olduğuna görə onsuz da bununla ilə də buraya nə qalır? Digərinin yarısı. Deməli, bunların hər ikisi bütün paraqramın sahəsinin yarısıdır. Belə. Sonra həşərcilər gəldi 12-yə. 12-ci məsələdə biraz diqqətli olun. Çünki burada yazı yazıb ispat etməkdənsə, yəni qaydaları bilməlisiniz. Deməli, sualı oxuyanda görünür ki, siyahıda bucağın AC tərəfi üzərində sözləri oxuyursunuz və axırda anlaşılır ki, AB ilə AY eyni imiş. Yəni, bax, bura ilə bura nə imiş? Eyni imiş. Gəlin biz burada nə deyək? A deyək. Bunlar eyni imiş. Bura A imiş, A imiş. Sonra deyir ki, AC ilə də AD eynimiş. Yəni, bura ilə də bura eyniymiş. Onda bura bir B desək, burada bir B olar. İndi bu A bucağı da bunlar üçün bir eyni olduğuna görə deyəcəm hansılar üçün eynidir. Eyni olur. Gəlin, iki dənə üç bucağımız var. Biri budur. Hansıdır? A, D, B'dir. Orada bax alfa, yəni bir üç bucağın iki tərəfi və onlar arasında qalan bucaq var. Bir də bu üç bucağa baxın. S, Y, A'ya. Onda AC yenə A plus B'dir. Bura A'dır, A'yı, burada yenə alfadır. Bu iki üç bucaq eynidir. Kongruent üç bucaqlardır. Çünki iki tərəf və onlar arasında qalan bucaq eyni olarsa, iki tərəf və onlar arasındakı bucağa görə, yəni tərəf-tərəf bucaq əlamətinə görə bu üç bucaqlar eyni üç bucaqlardır. Onda bu üç bucaqlar bərabərmiş. Onda baxın, onda bunların eyni tərəflərinin qarşısındakı bucaqlar da eynidir. Yəni bax, bu A plus B'nin qarşısındakı bu B bucağı var axı. Bura bir beta olsa, onda burada da A plus B'nin qarşısındakı bucağı nədir? Y'dir. Bax, burada betadır. Eynidir. Onda onların qonşu bucaqları da nədir? Tutaq ki, bura bir fi desəm, burada nədir? Fi. Çünki qonşu bucaqlar axı hər ikisinə görə 180'ı tamamlayır. Deməli, ispat etdik. Deməli, bu nəyə əsaslandı? İki tərəf onlar arasında qalan bucağa görə ispat etdik. Ondan sonra da eyni tərəfin qarşısındakı bucaqlar da nə oldu? Hər iki bucaq da eyni oldu. Eyni uzunluğa malik daha doğrusu. 13-cü sual. Yazıb ki, AB ilə AC eyni imiş. Olsun. AY ilə də AD eyni imiş. Yəni, yenə də mən bura A desəm, bura A'dır. Burada B desəm, burada B'dir. Çünki orada bərabərlik var. Deyir ki, BD ilə də SY-nin eyni olduğunu ispat edin. Təbii ki, eyni olacaq. Çünki yenə buradakı qayda var. Bura mən bir alfa desəm, fikrimi bu üç bucağa yönəltsəm, bu üç bucağa baxın. O üç bucağı burada çəkirəm. Bax, A, D və B və bir tərəf A plus B'dir, bir tərəf A'dır və bucaq da alfadır. Sonraki fikrimi bu üç bucağa yönəltsəm, bu üç bucağa yönəltsəm, burada baxın. Onda onu da biz belə qurarıq. Qoy qursun özü. Deməli, A, Y, S.
Onda bura alfadır. A-Y A idi. Burada A plus B idi. Deməli bunlar eyni üçbucaqlardır yəni. Çünki onların təpə bucağı və onlara bitki iki tərəf eynidir. Deməli bunlar kongruent üçbucaqlardır. Onda kongruent üçbucaqların bütün tərəfləri, yəni uyğun olaraq tərəfləri eyni olduğuna görə bu alfanın qarşısındakı BD ilə bu üçbucaqda da alfanın qarşısındakı YS nə olacaq? Bərabər olacaq. Deməli isbat etdik. 14-ə gələk, görək nə deyir? Deyir ki, DAC, DAC, yəni bu bucaq, bunu seçək. Deməli bu bucaq bərabər imiş BC-yə, bu bucağa bərabər imiş. Sonra da deyir ki, AO ilə də BO eyni imiş. AO ilə də BO eyni imiş. Yəni baba bura adı, burada adı eyni imiş. İndi nə deyir? C ilə də D-nin bir-birinə bərabər olduğunu deyərik. Niyə deyərik? Çünki baxın, burada qarşılıqlı bucaqlar var. Axı iki kəsikən düz xəttdə qarşılıqlı bucaqlar bərabərdir. Onda biz nə alırıq? Biz iki üçbucaq alırıq. Birincisi bu üçbucaqdır. Bunu biraz balacalaşdıraq. Birincisi bu üçbucaqdır. Bu üçbucağın bir tərəfi və ona bitişik iki bucaq. Deməli bu dəfə tərəf bucaq əlamətidir. Gəlirik burada baxırıq ki, burada da həmin tərəfdir, adı. Ona bitişik iki bucaq eynidir. Yəni orada da yenə nə olur? Tərəf, bucaq əlaməti. Deməli bu üçbucaqlar eynidir. Yəni kongruent üçbucaqlardır. Ona görə onun üçüncü bucağı da nə olur onsuz da? Eyni olur. Bu bucağı da eyni olur. Yəni bu üçbucaqlar ümumiyyətlə eyni olur. Yəni betanın qarşısındakı AC-yə B desə, burada da betanın qarşısındakı bu nə olur? B olur. Alfanın qarşısındakı nə məsələn C desə, burada da alfanın qarşısındakı C olur. Belə. Sonra 15-ci sual. Deməli burada bir tərəf və ona bitişik iki bucağın bərabərliyindən istifadə etdik. Bura alfa, bura beta və bura tərəf. Ondan istifadə etdik. 15-ci sual. Yazıb AD və BC şüaları AD və BC O nöqtəsində kəsişir. Bucaq A, bucaq B ilə eyni imiş. Deməli bura alfa imiş və bura beta imiş. Onda biz beta yox, burada alfa imiş. Onda biz bura beta desək, burada beta olur. Niyə? Çünki orada da kəskin iki düz xəttə görə qarşılıqlı bucaqlar var. Sonra deyir OC ilə OD eynidirsə, OC ilə OD, OC ilə OD eynidirsə, yəni bura ilə bura eynidirsə, indi biz burada tutaq ki A deyək və nə yadımıza salaq? Üçbucağının cəmi 180 dərəcədir. Ona görə bura mən bir fi desəm, alfa beta fi 180 olduğuna görə burada alfa beta fidir, orada 180 olmalıdır. Üçbucaqdır çünki onu da fi alırıq. Onda biz burada nə alırıq? Bax, bu bir tərəf ona bitişik iki bucaq. Burada da bir tərəf ona bitişik iki bucaq. Eyni olduğuna görə bu üçbucaqlar eyni olur. Onda onların uyğun tərəflərinin qarşısındakı, uyğun bucaqların qarşısındakı tərəflər də eyni olur. AO, burada AO finin qarşısındadır, görürsünüz. Burada da BO finin qarşısındadır. Deməli onlardan olur, eyni olur. Belə. Növbəti baxaq görək nə var. Bəlkə bunu 2 dərsə bölək. Daha maraqlı olsun. Növbəti videonun ikinci hissəsini ayırarıq. Növbəti dərsdə görüşərik. Hər birinizə uğurlar.